Nikrefs ailesi Ohio'daki hayatlarını Ivanovka'ya değişiblər. Her şey ise bir neçə il önce başladı. Ohio'daki evlerinin kapısını bağlayıp bilet alıp Azerbaycan'a geldiler. Həsən Nikrefsin Azerbaycan sevgisi ise əslən Təbrizdən, Güney Azerbaycanlı olması ile bağlıdır. O məktəbi və universiteti isə Şirazda bitirib. Əvvəlki Pəhləvi Universitetində hələ o zamanlar ingiliscə təhsil alıb, kimya mühəndisi olub. İranda inqilab başlayanda isə ölkəni tərk etmək məcburiyyətində qalıb. Çox çətin idi. O zaman da Təbrizdə o İraqla hərbə gedirdi. Günüzlər neftdarımız zamanı gəlirdilər, bomb salırdılar. Gecələr də şəhərin başına gəlirdilər, bomb salırdı. Yəni biraz vəziyyət çox gərgin idi. Şuralar mənə problemsiz vizanı verdiler. Getdim, başladım dərsimi. Doktorantımı qurtardım. Yine de elə orada mənə iş verdiler. Green card verdiler, pasport verdiler. Həsən bəyin həyatı Azərbaycanlı xanımla tanış olandan sonra dəyişir. Həyat yoldaşı Təranə xanımla 2001-ci ildə internetdə tanış olublar. Ona aşık olup ve sevgisinin ardınca düz Bakı'ya gelip. Tanışlığımız ile internet ile oldu. Görüşümüz, sonra telefonda danışırdık bir iki ay, üç ay. O da e-mail ile çok bazı şeyleri. Sonra ben karar verdim ki, gerek gelen Bakı'ya görüşümüz olsun. Telefonla danışmağına malum der ki, neyin nesin. Yaldık, görüştük, nispeten gördük ki, olar, böyle bir şey olar. Ben Green Card ile onunla Teranı Xan'ı götürdüm, pardon. Teranı Xan'ı apardım Amerika'ya. Orada bir 12 il yaxşı geçek yaşadık. Şimdi çekirsiniz onu. Uzun, şad xürrəm Amerika hayatından sonra isə təqaüd yaşı çatır. Ve onlar necə deyirlər, sakin hayat axtarışına çıxırlar. Cənubi Amerika, uzaq şəhərlər vs. Yeni hayat üçün axtarışlar başlayır. Amma Təranə xanımın Azərbaycan sevgisi hər şeyə qalib gəlir. Gedəndən daim Azərbaycandan ürəyim döyünürdü, həmişə. Hər dəfə təyyarə gəlib eniş eləyəndə Bakıya, mənə bir kövrək, necə deyərlər, ağlamaq tuturdu məni. Yavaş-yavaş Həsən müəllim gördü ki, mənim bura çox bağlıçılığım var. Bir dənə ölkə var idi, Saat Amerika'da, istəyirdim gedəm ora, Belize. İngiliz dilindədir, çox da havası çox süperdi. Saldıq, çıxdıq, qərar verdik ki, yox, onu eləməyək. Və bir tərəfdən də mənə bir dənə universitet Bakıda dedi, vallahi eləyə bilsiniz, gələsiniz pensiyadan sonra bizim ehtiyacımız var sizə. Gəlin, mühəndis fakültəsi. Mən hamla qərar qoyduq ki, qayıdaq. Amerikalı ailəyə əvvəlcə Bakı çox cəzbedici gəlir. Amma səsküylü, həyatın qaynadığı Bakı isə onların axtardığı deyildi. Ailə axtardığını Ivanovkada tapır. Bundan sonra Nikves ailəsinin Ivanovkadakı həyatı başlayır. Hətta onlar burada öz bizneslərində qururlar. Guest House, yəni qonaq evi açırlar. Bizim oğlumuz Yaşar, adı Yaşardı, Michigan'da yaşayır. Medical School'da indi, tip üniversite, tip okuyum. Oranın adını koymuşum Michigan. Benim kardeşim Indiana'da yaşayır. Bir de o da onun adını koymuşum Indiana. Bir otaqda, maraqlı de o, mənə, o tikəndə mənim oğlum dedi ki, Dad, I want a sponsor, one of the rooms. Dedim, yox, dollarları göndər gəlsin da. Dollarları göndərdi, gəldi, otaq qutarandan sonra dedim, indi adını nə qoyum? Michigan götürülübdi, Ohio yoxdur, Indiana yoxdur, New York yoxdur, nə qoyum? Dedi, Dad, I have been living with a girl for 9 months. Her name is Isabel. Bir tane kızla ben yaşayıram, 9 aydır. Adı Isabel'di. O Minnesota'dandı. Dedim, yok bizim Minnesota koyduk da. Minnesota. O adı koydum Minnesota. O kadar sevirəm ki, yani şirniyat pişirmeyi çok sevdiğim için. Bir de həmişə Həsən müəllimə Amerika'da olanda, yaşayanda, Həsən müəllimə həmişə deyirdim ki, Azərbaycana geçsin, çox istəyərəm ki, balaca bir kafeterim olsun, öz şirniyyatlarımı özüm pişirim.